Kasım ayının 10 günü icra başçısının kabulünde olmuşuq. 11 günü bizim ağaçlar dorğanıldı. Nicatın dostları Afiq, Ramil, Samir, Vüqar, Behruz, Qaynı, Pervin, Afiq'in emsi oğlanları 4 duruşma. 4 tane maşının bagajına təkər yığılıb. Benzin gəlib, bu ağaçlar dorğanılıb, odlanılıb. Behruz deyir ki, maha icra başçısından zəng elədilər ki, ged oldu. Behruz nə küçüktü ki, Behruza icra başçısı zəng elədilər ki, getsin. Cəmatın yerini bu vəziyyətə qoyun. Nədir burada səbəb çıxsın ortalığa? Nədir burada səbəb? İndi burada Lənbəran kəndində yaşayan Əmiraslanovlar ailəsi əllərində məhkəmə qərarlarının olmasına baxmayaraq, digər kənd sakini Nicat adlı şəxs tərəfindən qanunla onlara məxsus olan pay torpaqlarından qovulduqlarını deyir. Dəfələrlə əli silahlı şəxs tərəfindən təhdid edildiklərini, qovulduqlarını deyən ailə bu adamların məhz Bərdə rayonu icra başçısı tərəfindən himayə edildiyini deyir. Onlar aidiyyatı qurumları bu məsələyə susmamağa çağırır. Mən Əlməzanova Qızqayt Umut qızı. Bərdə rayonunun Lənbəran kəndində yaşayıram. Yoldaşım xəstədir. Gözdən əlil, ürəyi xəstə, iki az yaşlı uşağım var. Bu torpaq sahəsi onun adınadır. 2007-ci ildə bir qərarımız çıxıb, məhkəmənin qərarı əlimizdə. Əlmərdanov Nicat tərəfindən, bax, bu yerimiz bu vəziyyətə düşüb, bu yaşıllaşdırma doğrandılıb, bostanım otarılıb, bir otlaq sahəmiz qalmayıb, tüfənglə, ov tüfəngi ilə gəlib məni bu sahədən iki uşağımdan çıxarıb. Bu da yoldaşım. Gətirib bax o çardaqda mən yoldaşımı oturtmuşam, gözləri görmüyüb. Burada torpağı əkim becərmişim. Bir dənə məhsulumu qoymayıb satıb pul eləməyə. 2019-cu il may ayının 12-si günü Nicatla bax burada mübahisəmiz düşüb heç nədən. 16 yaşlı oğlumun yanında olmazın latayı sözlərini deyib, məni təhqir eləyib, sahədən məni çıxarıb. Novat malını verib bura, ətrafında 5-10 nəfər öz nəşə dostları ilə birgə. Nəşə çəkənləri də yığıb başına, mənim sahəmi bax bu günə qoyub. Hər tərəfə də müraciət eləmişəm, qaynar xəttə vermişəm dəfələrlə. İcra başçısının qəbulunda olmuşam, rəisin qəbulunda olmuşam, prokurorluqda olmuşam. Onun pulu var, sözü ötür. Mənə deyir ki, hökumət mənim cibimdir. Bu da olmasın 100 quzum. 100 quzunun da hesabına mənim başıma bu oyun açılıb. 2 ildir mən torpağımdan istifadə eləyə bilmirəm. Hər tərəfə də müraciət eləmişim. Prezident aparatından belə yazmışım. İndi sizdən artıq dərəcədə xahiş edirəm. Mənə köməklik eləyin, mənim torpağım özümə qaytarılsın. Mən uşağımı dolandıra bilmirəm. Mənə köməklik eləyin. Nicat kimdir ki, nə səbəbdən bax bu yeri bu vəziyyətə qoyub? Ekologiyaya da müraciət eləmişik. Bizə deyildi ki, mənə tapşırıblar ki, qarışmayın bu işə. Pul hesabına mənim torpağım satılıb. Mənə uşaqlarımı ölümlə hədələyir. Nəyə görə? Nə səbəbə açılsın bu sirrimiz? Deməli, vətəndaş, bu torpaq qanunən kimin adınadır? Yəni, dövlət haqqı... Əlmərdanov, Mikail Cəlloğlunundur. Dövlət aktısı əlimizdədir. Məhkəmənin iki qərarı var əlimizdə. Məhkəmədə olunub, qətnaməsi də əlimizdədir. İntihası bizim ixtiyarımız çatmır torpağımıza girməyə Nicat tərəfindən. Niyə qoymur ki? Silahla hədəli uşaqlarını öldürəcəm. Torpağın aktı sənətin zəhmət olmasa göstərərdiniz? Bax, bu torpaq aktısı dövlət aktısı. Məhkəmənin qərarı. Bu da məhkəmənin qərarı. Bu birinci qərarımızdır. 2007-ci ildə torpağın əksikliyi olub, burada ölçülüb edilib. Bu da 2019-cu ildə Əyyub Kərimov tərəfindən olan məhkəmədə çıxan qətnamədir. 2009-cu ildə. 19-cu ildə. Xəbər aldığıma görə millət vəkilimiz Qənara Paşayev də sizin... Bəli. Paşayevdə, ondan sonra... Ədliyyə Naziri ilə Fazil Məmmədovun kağızıdır. Prezidentimizin kağızıdır, sənətləridir. İlham Ağayev hələ bir maşın uşaqların balıcıydı. Mayıl Bayramovun kağızı, öz də dedi. Sənətləri hamısı əlimizdə. Bütün sübutlarım var. Məhkəmə Bərdə Məhkəməsi nə deyir bu məsələyə? Kimin qərarına çıxardıbdır bu məsələni? İcra başçısının qəbulunda olduq. İcra başçısı dedi ki, mən torpaq işinə qatışmıram, məhkəmə baxsın. Dedik, məhkəmənin əlimizdə qərarı var, iki dənə. Dedi, onda gedin, məhkəmə icra eləsin. Biz yanvar ayının 10-u günü
icra başçısının qəbulunda olmuşuq. 11-i günü bizim ağaçlar dorğanıldı. Nicatın dostları Afiq, Ramil, Samir, Vüqar, Bəhruz, Qaynı, Pərvin, Afiqin əmsi oğlanları, 4 duruş var. 4 dənə maşının bagajına təkər yığılıb. Benzin gəlib, bu ağaçlar dorğanılıb, odlanılıb. Bəhruz deyir ki, maha icra başçısından zəng elədilər ki, ged odda. Bəhruz nə küçüktür ki, Bəhruza icra başçısı zəng elədilər ki, getsən. Yer, cəmatın yerini bu vəziyyəti qoq. Nədir burada səbəb çıxsın ortalığa? Nədir burada səbəb? İndi burada doğranılan ağaçlar hansıdır? Bax, sizin bax, yerinizdə. Buran meşə idi, başına dönün. Bax, bu Əhmətlidən dayısı gilin kəndindən traktor gətirib, dayısının traktoru ilə. Kürüstürüb, töküb ora. Bu hissəni bu tərəfə, bax, qurub bunu, bura bizimdir. Çıxarsınlar ortalığa səbəb nədir? Heç olmasa. Görün, erməni əlində olan Şuşanın, Laçının, Ağdamın meşəsi bu vəziyyətə düşübmü? Ermənidə olan torpaqlarımız bu vəziyyətə düşüb, ağaçlarımız bu vəziyyətə düşüb. Ermənidir, Ləmbəranda yaşayan ermənilər. Çıxsın ortalığa, qanları erməni qanı olanlar qoyub bu vəziyyətə bu torpağı. Heç erməni əlində olan torpaqlarımız bu vəziyyətdə deyil. Çıxsınlar ortalığa. Deməli, bura... Ağac əhmisiniz bura, dövlət səviyyəsindəki yaşıllaşdırmanı genişləndirəsiniz. Dediyiniz şəxslər kimdir gəlib burada ağaçları kəsən? Nicatın həndəvarları. Sizin də əkin yerinizi qoymur ki, yəni əkməyə. Əkin yerim bu hissəydi, bax, bilinir də. Cızlarımız da bilinir. Qarpuz əhmişdik, pomador əhmişdik, yemiş əhmişdik. Hamısını, novat malını verdilər. O adamların adı məhkəmədən gəlib kağız evdədir. İndi evdə onu sizə göstərəcəm, çəkilişdə geçsin. Hamısının adı siyahı ilə gəlib məhkəmədən emmək ki, neçə adamın malı girib bura, neçə adam burada duruşma gətirib, yangın söndürənin qarşısını burada kəsiblər, pajarını qoymadılar yangını söndürməyə. Qaynar xətti zəh vurduq, yenə baxılmadı. Pul hesabına, mənim torpağım pula satılıb.